Xəzər xəbəri izləyirsiniz. Laçın şəhəri Zabux və Sus kəndlərinə qayıdacaq ailələrin sayı dəqiqləşdirilir. Bu barədə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən bildirilib. Zabux kəndinə qayıdacaq şəxslərdən biri də Allahverdi Əliyevdir. Laçın şəhərinə Zabux və Sus kəndlərinə qayıdış başlayacaq. İşğal dövründə həmin ərazilərdə hüquq normalarına və müvafiq konvensiyalara zidd olaraq Ermənistan Suriyadan, Livandan gətirilmiş erməniləri burada yerləşdirmişdi. İndi isə artıq zaman gəlib. Bu yerlərin həqiqi sahibləri yenidən doğma yurda qayıdacağı günü gözləyirlər. Düşmənin bu ərazilərdə heç bir ixtiyarının olmadığını deyən Laçın rayon Zabux kənd sakini Allahverdi Əliyev tarixən bu torpaqların Azərbaycana məxsus olduğunu bildirir. Onlar 30 ildir oradadırlar. Biz orada 5-ci, 6-cı, 7-ci əsrdə, orada 8-ci əsrdə orada olmuşuq. Orada bizim qəbirstanlıqlar da var idi. Köhnə qəbirlər, köhnə bulaq var idi, üstə tikilisi. Hamısını məhv eləyiblər. Ötən illərə şəkillərlə səyahət edən Zabux kənd sakini Allahverdi Əliyev ermənilərin törətdiyi vəhşiliklərdən, daşı daş üstə qoymadıqlarından da danışdı. 88-ci ilin sentyabrında çəkilib bu şəkil. Həmin ermənilər burada görkən qəbirsanlığı yerini məhv eləyib, düzdüyüb, orada qəsəbə salıblar. 75-ci ilin şəkildir bu şəkil. Zabux kəndində çayın üstündə çəkdirmişik bunu. O hansı ki çay ki, kəndi iki yerə bölür. Biraz köhnəlib deyin ona yaxşı görür, yaxşı görünmür. Çayın üstündə şəkildir. Burada həmin bağdır. Ermənilər hansı ki indi veriblər onu buldozerə, nə bilim, nə burada qəsəbə salıblar. Həmin qəsəbə bu bağdan başlayır, bu yerdən başlayır. İndi orada bir ağac qoymayıblar qalsın yerində. Bu arada Laçın şəhəri Zabux və Sus kəndlərinə qayıdacaq ailələrin sayı dəqiqləşdirilir. Bu barədə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən bildirilib. Mehriban Əhmədova, Şəhlə Poladova, Xəzər Xəbər.